Ölkəmizdə ödənişli əsaslarla oxuyan tələbələrin təhsil müddətində maddi çətinliklə üzləşməməsi və bütün fikrini dərslərinə yönəltməsi səbəbindən yaradılan Təhsil Tələbə Krediti Fondunun əsas mahiyyəti ali təhsilin hər kəs üçün əlçatanlığını təmin etməklə yanaşı, təhsildə bərabər imkanların da yaradılmasıdır. Fond tərəfindən verilən kreditlər iki qrupa bölünəcək. Birinci qrupa sosial həssas tələbələr daxildir. İkinci qrupsa standart kredit olacaq. Nəzərə alsaq ki, Azərbaycanda 51 ali təhsil müəssisəsindəki 182 min tələbədən 110 mini ödənişli əsaslarla oxuyur, o zaman faizsiz yaxud da cüzi faizlərlə veriləcək kreditlər təhsil sisteminin inkişafında da xüsusi əhəmiyyətə malik olacaq. Bu qərar həqiqətən də gələcəkdə təhsil almaq istəyən şəxslərin sayına ciddi mənada təsir edəcək. Ümumi götürsək, vətəndaşlarımızın təhsil almalarına, eyni zamanda plan yerlərinin artmasına tədricən gətirib çıxaracaq bir fakt olacaq. O baxımdan ki, bura qədər hər hansı bir vətəndaş illik təhsil haqqını ödəyə bilmirdisə, bundan sonra artıq dövlətin onun yanında olmasının fərqinə varacaq və dövlətin vətəndaşa dəstəyinin hiss etdiyi üçün o ödənişli əsaslarla əsaslar üzrə oxumağa səy göstərəcək. Tələbə kreditləri yalnız əyani təhsil alanlara deyil, həm də qiyabi şəkildə oxuyanlara da aiddir. Öz hesabını oxuyan tələbələrə əhatə edəcək kredit məbləğinin yuxarı həddi illik təhsil haqqından artıq olmayacaq. Geri ödənilməsinə gəldikdə isə ən vacib məqam məhz tələbə kreditinin problemli kreditə çevrilməsinə imkan verməməkdir. Bu istehlak krediti deyil və yaxşı olar ki, eyni zamanda kommersiya krediti deyil və buna görə də yaxşı olar ki, təhsil tələbə kredit fondu mütləq qaydada bunu verilmiş krediti tələbə üçün problemli bir kredit kimi dəyərləndirməsinlər və qiymətləndirməsinlər. Əslində, yaxşı olar ki, yəni burada daha doğrusu tələbələr özlərini daha güvənli hiss etsinlər və onların dövləti inamı, dövlətin onların yanında olması faktoruna rahatlıqla söykənə bilsinlər. İlkin mərhələdə giriş balları nəzərə alınmaqla veriləcək kreditlərdə əsas şərt yüksək nəticələrin göstərilməsidir. Qeyd edək ki, təhsil tələbə krediti kommersiya məqsədi daşımır və hər hansı səbəbdən götürülən kredit geri qaytarıla bilmədikdə tələbəyə möhlət hüququ veriləcək. Bundan əlavə qeyd edim ki, bilirsiniz, bütün hansı ki tələbələr 20 il müddətində bu krediti ödəməlidirlər. Bu kreditin ödənilməsində hər hansı bir problem yaranarsa və həmin tələbələr, məsələn, deyək ki, 20 ilin üzərində, məsələn, 21-ci il və yaxud 22-ci ildə artıq ödəyə bilmirlərsə, düşünürəm onlar üçün hər hansı bir maneə yaradılmamalıdır. Yaxşı olar ki, həmin şəxslər üçün bir möhlət tanınmalıdır ki, onlar tədricən həmin kredit üzrə olan ödənişlərini ödəyə bilsinlər, yəni müəyyən faiz dərəcəsindədirsə onu ödəyə bilsinlər. Yəni fikrimcə burada verilmiş ilə aşarsa, tələbə həmin ilə nəzərən ödəyə bilməzsə, mütləq həmin tələbə üçün möhlətin tətbiq olunması vacibdir. Xatırladaq ki, özəl ali təhsil müəssisələrində oxuyan tələbələr də bu imkandan yararlana biləcəklər. Sözü gedən kredit yalnız əcnəbi tələbələrə şamil olunmayacaq.